Peyğəmbər burur. Peyğəmbər burur ya Əbuzər, ey Əbu Zər, beş şeyi beş şeydən əvvəl qənimət bil. Beş şey gəlməmiş, beş şeyi qənimət bil. Nə qədər qocalmasan, saçın saqqalın ağarmayıb, cavanlığın qadrını bil. İnsan mənəviyyatda istəsə, elmdə istəsə, cavanlıqda əldə etsə yaxşıdır. Gün keçdikcə insanın ziyanına işləyir. Hər çeşdi gün, keçən gün insanın ziyanına işdir bu məsələlərdə. İnsan istəyirsə mənəviyyat əldə eləyə cavanlıqdan gözəl fürsət yoxdur. Bir gün qocalacaqsan, baxacaqsan keçmişə deyəcəksən, heyf bunu eləmədim, heyf onu eləmədim. Peyğəmbər buyurur Əbu Zərə ki, indici hələ cavansan, cavanlığın qadrını bil. Həcc də cavanlıqda yaxşıdır. Həccə gedənlər bilir, məcəl. Namaz da cavanlıqda yaxşıdır. Gecə ibadəti də, gündüz ibadəti də, oruc da, hər nə el öyrənmək. Gənclikdə öyrənən elm çox güclü olur və insanın ətinə, qanına hopur. Odur ki, buyurur: "Cavanlığın qadrını bilinə-gədə qocalmamısan. Qoza Qocalandan sonra hefsənəcəksən." Bu xüsusən gənclərə nəsihətdir. Ondan sonra buyurur: "Dir sağlamlığın qadrını bil, nə qədə ki xəstələnməmsən." Gözün görür, ayağın gedir, canın sağlamdır, narahatçılığın yoxdur, xəstələnməmiş qədrini bil. İnsan nə axı dərdi budur ki, əlində olanda çox şeyin qədrini bilmir. İtirəndən sonra bilir. Peyğəmbər nəsihət elir ki, sən belə olma ki, biz itirəndən sonra bir şeyin qədrini bilər. Hələ ki bədənin sağlamdır, Ələssəlam -əl Kumeyl də deyir: "İlahım, mənim bədən üzvlərimi quvvətli elə ki, sənə bəndə ola bilim, sənə xidmət edə bilim. Nə qədər ki can bədənündədir. Nə qədər ki daha doğrusu sağlamsan, xəstədirsən, o sağlamlığın qadrını bil. Ondan sonra buyurur: "Nə qədər ki fəqrli, kasıbçılıq gəlməyib, var dövlətin qadrını bil." Elə ki, əldən çıxır desən, kaş filan xeyirə xərcləyərdi. Kaş filan işə xərcləyərdi. Adam var, çox pulu var, bir zərrə bərəkəti yoxdur. Adam var, az pulu var, amma çox bərəkətlidir. Bərəkət nə ilə ölçülür? Bərəkət budur ki, mənim əlimdə elədiyimdən mənim dinim və başqa insanlar nə fayda götürürlər. Bununla ölçülür pulun bərəkəti. Bu ki mən qazanmışam, bundan başqasından nə xeyir verirəm və dinimə nə xeyir verirəm. Bu iki meyarla ölçülür insanın qazancının bərəkəti. Odur ki, peyğəmbər buyurur, nə qədər ki kasıb olmamısan, hələ ki imkanın var, qazanırsan, o qazancın qadrını bil. Qadrını bil bu mənada yox ki, saxla özünə. Qadrını bil bu mənada ki, onu bərəkətli xərclə ki, sonra keçmişə baxanda hefsinə bilməyəsən. Çünki pul düz xərclənməyəndə mən bunu keçmişdə demişəm. Bəzən görürsən, ata gəlir, oğlum niyə pis yol düştüm. İndi varam dövlətim gedib. Müalicə eləyirəm, xeyir olmur. Nə qədər əziyyət çəkirəm, xeyri yoxdur. Bu qədər malımı xərcləyirəm, oğlum azıb yolundan qaytara bilmirəm. Demirəm, həmişə belədir. Müxtəlif səbəblər olur. Bəzən də səbəb bu olur ki, ata vaxtında pulunu, ruzusunu Allah yolunda xərcləməyib. Allah da deyir ki, mənim yolumda xərcləməs axırda məcbur olub parama xərcləyir. Ondan sonra səbəb axtarır ki, nəyə görə belədir. Peyğəmbər Əbu Zərra buyurur ki, nə qədər ki fəqir olmamısan, sərvətün qadrını bil və buyurur, nə qədər ki iş başı qatmıyırsan, asudəçiliyin qadrını bil. Nə qədər ki başın bəzən görsən elə imtahanlar bizə tərəf gəlir, öz dilimizlə deyib başımızı qaşmağa vaxtımız olmur. Peyğəmbər buyurur, amma həyatınızda ağrım vaxtlar da var. O vaxtlardan bəhrələnmə, nə qədər baş qarışmayıb, sərbəstliyin, asudəliyin qadrını bil və axırincisi, ölüm gəlməmişdən əvvəl həyatın qadrını bil. O qədər hefsənəcəksən qəbrdə, qiyamətdə bu itirdiyin dəqiqələrə. İtirdiyin anlara. Qiyamətdə dillər göstərəcəklər bizim ibadət elədiyimiz, xeyir iş gördüyümüz saatları ki, onlar bizim üçün nemətə çevrilib. Sonra göstərəcəklər bizim ihuda boş keçirdiyimiz vaxtları. İnsan deyir, o boş keçən vaxtın hər saniyəsinə görə o qədər ağ çəkib peşman olacaq ki, keş bu ömürdən düzgün faydalanardım. Çünki ömür çox qısadır. 70 ildə olsa qısadır. Bəlkə cəvanlar başa düşmür. Mən də demirəm mən qocayam, amma yaş keçdikcə yaşlı adamlar, ağsaqqallar məni təsdiq edir. Ömür keçdikcə insan görür nə qədər qısa imiş. Baxırsan bu cümədən o cüməyə elə bilirsən bir dəqiqənin içində vaxt keçir. Elə cümə gəlir, Məhərrəm gedir, orucduq gəlir, belə-belə, belə-belə görürsən ki, çox sürətlə gedir. Sənə elə gəlir hələ hər şey qabağdadır. Birincisi bilmirsən nə qədər yaşayacaqsan, ikincisi nə qədər yaşasın. Mən bu hədisi çox demişəm. Yenə deyim sözümü tamamlayım. Min ildən artıq dillər Nuh peyğəmbər yaşayır. Şeyxül Ənbiyadır həzrəti. Peyğəmbərlərin ən qocası, ən yaşlısıdır. Quranda ayə var ki, 950 il təbliğ edib ancaq dərvətlə məşğuldur. Ömrünü uzun dillər onun. Deyir bir gün günün altında iş görür. Əkin biçinlə məşğul olub. Peyğəmbərlər bu işləri görərdilər. Əzrayil əleyhissalam gəlir, deyir sənin də vaxtın çatdı. 1000 ildən artıq ömür sürüb. "De, mən ki, Ulu Ləzm Peyğəmbəram, bilmirəm bu xahişin niyədir." deyir. "Qul, burada canımı almaq icazə ver, keçin kölgədə oturum, orada qal." Bəndiçi heç kəsə icazə vermərlər, amma də sən ağız açırsan, qulul əzimsən, sənə olar keç. O şey keçir orada oturmağa Əzrail dey canını almamışdan əvvəl bir söz soruşun olar. Deyir ki, buyur. Diriya Şeyx Əl-Əmbiyə, ay peyğəmbərlərin an-gözəsi, ən çox ömür sürən peyğəmbər, dünyada nə qədə qaldı? Nuh ələ salam cavab verir ki, bu günün altından kölgəyə keçdiyim qədər vaxt keçdi. Mən. Bir halda Cəzrətun Nuh ki, o qədər bərəkətli ömrü ilə, bir ömür insanların hidayəti üçün çalışıb, o qədər əziyyət veriblər ki, Nuh (əleyhissalam) dillər Nuh sözü, Nohə sözündəndir. Nohə, yəni ağlamaq. O qədər özü öz halına ağlayıb ki, adı Nuh olsun, ağlayan. Mərsiyə sözündəndir onun adı. Bu qədər bərəkətli ömür, o uzunluqda ömür deyincə çox tez keçdi mənim üçün. Odur ki, əziz qardaşlarıma Təfsir edən peyğəmbərin dilindən elə özümə təfsir edirəm ki, nə qədər can bədəndən çıxmayıb bu həyatın qədrini bilək. Həyatın hər dəqiqəsi nərdivanın pilləkəni ola bilər o təkamül nərdivanı. Əksinə, uçurma getməyində vasitə ola bilər. Bu bizim öz əlimizdədir. Bu dəqiqələr heç nə ilə, dünyanın heç bir neməti ilə əvəz olunmaz. Bu dəqiqənin hər biri çox qiymətlidir. İnsan elə bilər bu anları özü üçün cənnətə və nemətə çevirsin.